Bu günləri yağlar haqqında məlumat vermək istəyirik. Yağlar bədənin ehtiyac duyduğu enerjinin təmini, eləcə də zəruri turşular və məhlul vitaminlərin təmininde insan orqanizminin sağlamlığında əsaslı rol oynayırlar. Yağın əldə olunması iki formada, heyvan yağları və bitki yağları vasitəsilə baş tutur. İnsanın sağlamlığında münasib yağın seçilməsi, ondan düzgün istifadə olunması bir çox təhlükəli xəstəliklər, o cümlədən ürək, damar və xərçəng xəstəliklərinin qarşısının alınmasında önəmli rola malikdir. Otaq temperaturunda bərkiyən yağlar ürək və damar xəstəliklərinin təhlükəsini artırır. Otaq şəraitində bərkiməyən yağlar, o cümlədən qarğıdalı, günəbaxan, soya və s. bitkilərin yağları ürək və damar xəstəlikləri təhlükəsini artırmırlar. Və hətta ürək və damarın sağlamlığı üçün faydalı ola bilərlər. Digər yağ isə dəniz canlılarından əldə olunan yağlardır. Bəzən də qoz kimi meyvələrin yağına da şamil olur. Ürək və damarın sağlamlığında belə yağlarda istifadənin faydalı olması sübuta yetirilmişdir. Bundan əlavə bu yağlar uşaqların zəkasının artması və iltihab xəstəliklərinin azalmasına kömək edir. Yağların faydalarına gəldikdə isə zeytun yağı bir çox xəstəliklər, ürək çatışmazlığı və xərçəng xəstəliyinə yoluxmanın qarşısını alır və insan həyatının keyfiyyətinə öz töhfəsini verir. Üzüm yağı, avokado yağı, qoz yağı, küncüt yağı, kətan yağı, balıq yağı, yer badamı yağı çox faydalı yağlar sırasındadır. Ümumilikdə yağların seçilməsində bir sıra məsələləri diqqət mərkəzində saxlamaq lazımdır. Birinci, yağdakı mövcud zəruri turşuların miqdarı, ikinci, yağın ürək üçün hansı dərəcədə faydalı olması, üçüncü, yağın qan xolesterinə təsiri, yəni qanın xolesterinini artıracaq yoxsa azaldacaq. Əziz dostlar, bugünə olan xəbərimiz bu qədər.